Göyçay rayonunda bıçaqlanma hadisəsi olub. Unikalın məlumatına görə Göyçay şəhər sakini Rahim Məmmədov şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı qonşusu 1985-ci il təvəllüdlü Pünhan Nəsrullayevin kürək nahiyəsinə bıçaqla xəsarət yetirib. Əməli törədən Rahim Məmmədov polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Hadisə zamanı onların hər ikisinin sərxoş olduğu bildirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupundan Unikala bildirilib ki, Pünhan Nəsrullayevin xəsarətinin dərəcəsinin müəyyən edilməsi məqsədilə məhkəmə tibbi ekspertizası təyin olunub. Rahim Məmmədov polis əməkdaşları tərəfindən saxlanılaraq izahata alınıb. Faktla bağlı araşdırma aparılır.